Salam, hər vaxtınız xeyir olsun kanalıma, xoş gəlmisiniz. Vlogu səhər yeməyindən başlamışam çəkməyə, çünki səhər tez durmuşduq. Mən gün bağa gedəsiydik, tez bazar süfrə hazırladım olandan. Sonra günorta yeməyi çay hazırladım, günorta yeməyinə balıq qızartdım. Biz günorta yeməyini saat 1-də yedik. 1-in yarısı idi. 1-in yarısı yeməyimizi yedik. Yudum yığışdırdım. Çünki bağa gediləsi idi. Orada təmizlik işləri aparılası idi. Neçə həftədə getmirdik. Ona görə. Yazdıq yaylıq kutqalarım var idi. Hamısını qatladım. Bir iki dənə də adyalım var idi, təzədə istifadə olunmayıb, yəni cehizimdir. Dedim, elə burada yer tutmasın, aparım bağa. Bir dənə kutqamı saxladım, qalan cins kutqalarımı falan apardım bağa. 5-ləri qaynatam daşıyırdı, elə qalanı çəkmişəm. Orada da pol silənim var, dedim, aparım bağa da siləndi. Bu daha rahatdır. Yolları yürüdülər, təmizləyirdilər. Qaynatamı gözlədi ki, kartof falan aldı, çörək falan aldı ki, axşam yeməyini yüngül var, orada hazırladım. Həmən günüsü də 3 ayımız tamam olurdu. Bu mansarda divarın üstü aboyudu. Tez, o elə bil təmiz idi, amma tozuydu. Tez bazar, hər yerin tozunu aldım, yerləri sildim, 2 dəfə sildim. Balaca otaqdır. Burada mənim cehizlərimdir. Elə bil ki, demək olar cehizimin yardan çoxusu bağdadır. Hələ açılmayıb. İnşallah ora mebel yıxdıracaq. Onda hamısını mebelin içində yığacaq. İnşallah bu da divanımdır, jurnalimdir. At divanı ona görə açmamışıq ki, hələ hal-hazırda getmirik deyə toz olmasın. Elə necə cihiz gedibdir, elə də qalıbdır, üstü örtülü qalıb. Hal-hazırda qaydırıq, çünki mama gələsiydi, bir də qaynanamın bacısının qızı gələsiydi, 3 ayımız idi deyənə təbrikə gələcəkdilər. Ədvə qablarımı da oradan gətirdim, cihizimdir. Çalışmışam ki, cehizimdə bir saxlama qabı, bir də ədviyyat qabı çox olsun. Çünki lazım olur. Sonra qaynanamın saçına kraska qoydum. Biz elə bir bağa gedəsi, qaydası saat 3-5 idi. Tez qaynanamın saçına kraska qoydum. Sonra almalı pirok bişirdim. Tez bazarı heç 20 dəqiqə çəkmədim mən onu hazırlamağım, bişirməyim. Çay süfrəsi hazırladım qəşəng. Sağ olun, sağlıqla qalın, özünüzdən müğayət olun.